ədəbi və siyasi fəaliyyətinə görə bugün bizimlə həmsöhbət ola biləcək və bu iqtidarda ola biləcək bir insan Musa Quliyevdir. Musa Quliyev dağ havasının udub o hava ilə yaşayan bir insandır. Ümumiyyətlə, insanın harada doğulmağından asılı olmayaraq onun təbiəti suya bağlıdır. Sizin ictimai fəaliyyətiniz, ilmi fəaliyyətiniz, ədəbi fəaliyyətiniz bizə yetərincə sizi tanımağa imkan verir. Mənim özümü təqdimatım bir qədər doğru olmaz. Amma bir də insan özündən yaxşı kim təqdim edə bilər ki? Valla insan özü necə bacarırsa özünü də o cürə təqdim edir. İnsanlara müxtəlif istedadlar verilir, amma bütün insanlar eyni hissi yaşayır. Tanrıya yaxın olmaq istəyirsənsə filosof ol. Əgər sən insanlara yaxın olmaq istəyirsənsə şair ol. İstənilən insan üçün onun doğulub boya başa çatdığı yer xüsusi önəm daşıyır. Elsiz obasız yaşamağın nə olduğunu dərdi çəkənlər hamıdan yaxşı bilir. Sənin üçün darıxmışam, ayırdım. Qanat verib göy səmada uçurdum. Hara uçsam, dağların ən ucası. Qucağına qonasıyam qonası.